Prezident İlham Əliyevin tapşırıqları əsasında Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən regionlarda 100-dən çox kənddə yenidən qurma işləri davam etdirilir. İnvestisiya layihəsi çərçivəsində bu dəfə Neftçalanın 4 kəndində işlərə başlamaq üçün mal material karvanı yola salındı. Elektrik enerjisi içkiləri regionlarda, hətta elə kəndlər var ki, elə qəsəbələr var ki, orada 35-40%-dən yuxarıdır. Bu milyonlarla kilovat saat deməkdir. Naqillərin, transformatorların, sayğacların 2-3 dəfədən, istismar müddəti 2-3 dəfədən artıq bitməsi gətirib çıxarır ki, xətlərdə tez-tez qəzalar baş verir, elektrik enerjisi itkiləri yaradır. Yəni bunlar hamısı yenidən qurulmalıdır, yeni müasir öyün tipli kabellərlə çəkiləcəkdir. Demək, yeni dayaqlardan istifadə olunacaqdır, kompozit dayaqlardan istifadə olunacaqdır, yeni transformator məntəqələri quraşdırılacaqdır və bununla itkiləri minimuma indirəcək. Abonentlərimizə dayanıqlı fasiləsi elektrik enerjisi vermiş olacaq. Yola salınan mal material mənzil başına Neftçalaya gəlib çatdı. İşlər Neftçalanın Qaraqaşlı, Beştalı, Cəngan və Ərəb Qardaşbəyli kəndlərində aparılacaq. Elektrik şəbəkəsi tamamilə yenidən, müasir formada qurulacaq. Bu kəndlərin enerji təsərrüfatı ötən əsrin 60-cı illərindən istismardadır. Artıq nə naqillər, nə dayaqlar, nə də transformator məntəqələri tələbat ödəyir. 1961-ci ildə çəkilmiş xətlərdir, məftillərdir. O da böyük çətinlik yaranır. İşıq təsərrüfatı düzəlsə, çox böyük minnətdar olarıq. Biz istəyərdik ki, bizim də ərazimizdə, bizim də kəndimizdə kabelləşmə işi geçsin. Ələ xüsus bizim çətinliyimiz qış aylarında olur. Qarabağla əlaqədar bilirik ki, orada ciddi işlər gedir. Onunla əlaqədar yəni prezidentimiz bu əraziləri də diqqət mərkəzində saxlayıb. Sağ olsun ki, həmişə bizim ərazilər də diqqət mərkəzindədir. Prezidentimizə çox təşəkkürümü bildirirəm. 4 kəndin 700-ə yaxın abonenti var. Hər evdə, hər təsərrüfatda yaşanan problemlər isə eynidir. Kənd təsərrüfatında hamısı da işığa bağlıdır. İçməli suyumuz, çöl təsərrüfatı, hamısı su ilə həll olan şeylərdir. Bunlar da elektrikə bağlıdır. Cənab Prezidenti Allah canını sağ eləsin. Bütün bu abadlıq işlərin tam həyata keçirə bilsin. O sayğazlar qoyulanda normal işıq verilir. Ancaq bu xətlərin köhnə olunması bizdə olduqca problemlər ona gətirir. Görüləcək işlər barədə minnətdarlığımızı bildiririk. Çox sağ olun, prezidentimizə minnətdarlığımı bildirirəm. Hər zaman olduğu kimi Azərişığın əsas hədəfi abonent məmnunluğunu təmin etməkdir. Bunun üçün Neftçalanın təqdim etdiyimiz 4 kəndində də vətəndaşlar keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz olunacaq. Bu kəndlərdən başqa rayonun Mayak 1, Qırmızı Şəfəq və Yenikənd kəndlərində də tezliklə işlərə start veriləcək.